Doktor, 7 yaşlı oğlumda xalların sayının artmasını müşahidə edirəm. Mən nə etməliyəm? İnsan ömrünün 10 yaşına qədər olan hissəsində xalların artması normaldır. Bu əsasən genetik faktordan asılıdır. Genetik faktorda anada, atada, nəsildə xallar çoxlu olanda övladlara da bu xalların genetik mutasiya deyirik buna, o mutasiya ilə ötürülməsi var. 10 yaşa qədər uşaqlarda isə xalların artması normaldır. Amma bunu uşaqlar günəşdən qorunmalıdır 10 yaşa qədər. Əgər belə bir nəsildə melanoma hekayəsi varsa, nəsildə çoxlu xallar olan adamlar varsa, bu uşaqlar mütləq ildə bir dəfə Photofinder cihazının mapping sistemi var. Bunlara uşağın bütün xallarının nəzarət olunması üçün bu sistem mütləq vacibdir. Çoxlu xallarda dəyişikliklər insan gözündən qaça bilər. Amma süni intellekt olan Photofinder aparatında isə bu insan gözündən qaçsa belə aparat bunu aşkarlayacaq. Ona görə 10 yaşa qədər uşaqlarınızda əgər xalların əmələ gəlmə tezliyi sürətlidirsə, onları günəşdən qoruyun, SPF-dən istifadə edin, ümumiyyətcə günün altında gəzməyə icazə verməyin.